Paşa Holding'in Daşkent'te bahalı otel tikib, daha büyük pullar kazanmak istemesi o kadar təbidir ki. Yani onlar her yere obyekt kimi bakırlar. Her bir beynəlxalq əlaqəyə de əlavə pul kazanmak fürsəti kimi bakırlar. Ona göre de eğer demek İlham Əliyev bu Türk Dövlətlər Birliği ile bağlı bir mehriban retorika seçibsə, mərkəzi asiyalaşmaq şuarını irəli sürübsə, bundan əlbəttə biraz həm də qazanc götürmək lazımdır. O qazanc fürsətini itirməzdilər. Və sir də uzun çəkmədi, məlum oldu ki, bəli, deməli Daşkənddə otel tikib, oradan da yenə qaz vurub qazan doldurmaq kimi fikirləri var. Amma mən inanmıram ki, tək bu Daşkənddir. Yəqin ki, elə Almatı ilə bağlı, Bişkek ilə bağlı da, bütün o Orta Asiya ilə bağlı yəqin ki, müəyyən planlar var və o planlar əlbəttə ki, Azərbaycan xalqına az hissi soyuq olacaq. O planlar Paşa Holding'in milyardlarına əlavə milyardlar qatmaq niyyəti güdəcək. Çünki onlar üçün əsas məsələ budur. Əsas hərəkət verici qüvvə hər yerdən pul qazanmaqdır. Şuşadan da, Ağdamdan da, azad edilmiş torpaqlardan da, Daşkənddən də, Almatadan da hər yerdən pul qazanmaq, olan pulları daha da artırmaq əsas məsələdir. Amma açıq demək lazımdır ki, İlham Əliyevin bu Türk Dövlətlər Birliyini manipulyasiya eləməsinin arxasında puldan da önəmli məqsədlər var. Yəni bir məqsəd bəli, pul qazanmaq var. Amma o həm ticarət, həm ziyarət söhbəti kimi. Amma əsas böyük məqsəd mənim fikrimcə başqadır. Yəqin ki, bizim hörmətli izləyicilərimiz fikir verdilər. İlham Əliyevin and içmə mərasimindən sonrakı çıxışında çox açıq şəkildə Türk Dövlətlər Birliyi az qala Avropa Birliyinə alternativ kimi təqdim olundu. Bizim deməli ailəmiz Türk Dövlətlər Birliyidir, biz başqa heç yerə getməyəcəyik və Avropa Birliyindən imtina Türk Dövlətlər Birliyinə sayğı ilə sanki kompensasiya olunmuş kimi oldu. Süni şəkildə Azərbaycan xalqına bir alternativ təklif edirlər ki, Avropa Birliyi mi yoxsa Türk Dövlətlər Birliyi mi? Xalqımızın o millət sevgisindən sui-istifadə edirlər. Hər şeydən sui-istifadə edirlər və konkret bu situasiyada əlbəttə ki, Türk xalqlarının arasında müəyyən bir yaxınlıq var, bir doğmalıq var. Və bu normaldır. Biz də buna qarşı deyilik. Yeri gəlmişəm, mən yada salmaq istəyirəm ki, bu məsələdə heç olmasa rəhmətli Elçi bəyin haqqını yeməsinlər. Vaxtı ilə deməli Elçi bəy demişdi ki, Türkiyə ilə bağlı bir millət, iki dövlət, onun artıq müəlliflik hüququnu mənimsəyiblər, oğrular. Rəhmətli Əbülfəz Elçi bəy Bakı Ceyhanla bağlı qərarı vermişdi. İndi onu da unutdurublar, onu da yazıblar öz adlarına. İndi bu Türk Dövlətlər Birliyi də biləsiniz, əziz həmvətənlər, çox uzaq tarix deyil ki, bunu Elçi bəylə Özal yaradıblar. Yəni bunun indi demək İlham Əliyev, Ərdoğan tərəfindən yaradılması barədə yaradılan bu günkü söhbətlər düzgün deyil. Tarixin saxtalaşdırılmasıdır. Bunun əsası qoyulub, dediyim kimi, həmin o uzaq 92-93-cü illərdə. Və biz buna qarşı deyilik. Əlbəttə ki, biz bir demək doğmalıq hiss eləyirik. Bizimlə eyni soydan, eyni mədəniyyətdən, eyni dildən gələn xalqlarla bizim aramızda bir yaxınlıq var, əlbəttə ki. Bax, Qənimət bəy, elə sən şahidim. 86-cı ildə Almatıda tələbə hərəkatı olanda Bakı Dövlət Universitetini birinci o silkələmişdi. Mən bilirəm ki, Azərbaycanda deməli yenidən qurmadan sonra, o Qorbaçov hakimiyyətindən sonra ilk dəfə bizim həyəcanlandığımız tələbə hərəkatına təkan verən hadisə Kolbinin, deməli o zaman uzun müddətli bir birinci katib vardı Kunayev, Qazaxıstanda, Qazax. Onu çıxardıb, Qorbaçovun səhvlərindən biridir. O boyda böyük milli respublika bir milliyyətcə Rus olan bir insan təyin edilmişdilər. Kolbin birinci katib təyin edilmişdi dekabr ayında 86-cı ilin. Və Almatıda tələbələr buna üsyan eləmişdilər. Böyük itkilər oldu, qarşı durma oldu o zaman və Bakı Dövlət Universiteti necə silkələndi? Yadındadır yəqin ki. Yaxud elə bu yaxında bir neçə il bundan qabaq, bu Rusiyanın Ukrayna işğalından qabaq, Qazaxıstanda hadisələr baş verəndə, Özbəkistanda, yəni bizim tamamilə normaldır ki, bir milli duyarlılığımız var. Biz bu ölkələrin hamısına xoş münasibətliyik, amma açıq demək lazımdır, əziz həmvətənlər. Bu Türk Dövlətlər Birliyindən Avropa Birliyinə alternativ olmaz. Türk Dövlətlər Birliyi bizim üçün mədəni, iqtisadi, əlaqələri genişləndirmək, tarixi irsimizə baxış baxımından, nə bilim, təhsilimizin inkişafında müəyyən bir həmrəylik baxımından, əməkdaşlıq baxımından bu işlər getməlidir, buna qarşı deyilik. Amma Türk Dövlətlər Birliyi Avropa Birliyinin bizə verəcəyini verə bilməz, ona alternativ deyil. Və bunu birinci hamıdan qabaq Türkiyə dərk edir. Yaxşı, bu Türk Dövlətlər Birliyinin de facto, de jure olmasa da
önde gedeni, lideri Türkiye değil. Ve sonunda Türkiye ne inir NATO'nu, ne inir Avrupa Birliği'ni? Bakın, Avrupa Birliği'ne üzv olmaqdan ötürü şart koyur Türkiye. Nəinki ısrarla kapını döyür, şart koyur ki, məni oraya almalısınız. Avrupa Gömrük Birliği'nin üzv olmaqdan ne kadar pullar kazanır? Türkiye eğer Avrupa Birliği'ne bu kadar can atırsa, NATO'da üzvülüğünü biraz da möhkəmləndirirsen, biz necə bunu oturup primitivcəsinə Türk Dövlətlər Birliği'ni Avropa Birliyinə alternativ kimi qoya bilərik? Kim deyir ki, Türk Dövlətlər Birliği ilə əməkdaşlıq eləməyi eləyək? Nə gözəl, ticarət edək, mədəniyyətimizdə inkişaf elətdirək, başqa işlər də görək. Amma bu bizim Avropa Birliyi ilə əməkdaşlıqdan qazanacaqlarımızı kompensasiya eləyə bilməz. Səmimi olmaq lazımdır. Siz də səsinizi çıxardın, əziz həmvətənlər. Mövqeyinizi bildirin. Bəli, bizim milli sevgimizdən su istifadə edirlər. Bilirlər ki, çətindir. Bax, Qarabağın adından da su istifadə edirlər. Hərbiyə yardımın adından da su istifadə edirlər. Türk Dövlətlər Birliği adından da su istifadə edirlər. Əhalini şantaj edirlər ki, onların ritorikasına uymayan hər bir şəxsi antimilli elan eləyəcəklər. Amma bunların milliliyini gördünüz arxasında nə çıxdı? Milyonlar çıxdı. Bu adamların haqqı yoxdur ki, Azərbaycanı Avropaya inteqrasiya prosesindən məhrum eləsinlər. Necə yəni? Gürcüstan, Ermənistan gedib olacaq Avropa, Şengenin içində hərəkət eləyəcək sərbət şəkildə, uşaqlarını Avropa universitetlərində pulsuz oxudacaqlar, müalicəyə Avropada istədikləri yerdə gedəcəklər, Avropadakına bənzər məhkəmə sistemi quracaqlar, polis sistemi quracaqlar, mallarını Avropada satacaqlar, bizi də deməli başımıza alacaqlar ki, biz də həmin şeyi gedib o Mərkəzi Asiyada eləyəcək, eləmi? Lazım deyil, sizə çox lazımdır, keçin ora, keçin Xəzərdən Şərqə, nə istəyirsiniz, biznesinizə götürün, gedin ora. Azərbaycan xalqı açıq şəkildə mövqeyini ifadə eləməlidir. Azərbaycan xalqı Avropa Birliyi perspektivindən imtina eləməməlidir. Mən bizim əziz gəncliyimizə müraciət eləmək istəyirəm. Yaşlı nəslin, orta yaşlı nəslin həyatını məhv eləyiblər. İşsizlik, yoxsulluq, perspektivsizlik, hüquqsuzluq, ədalətsizlik. Nə qədər insanın həyatını məhv elədi, nə qədər neçə milyonlarla ailələr dağıldı, milyonlarla insan vətəndən didərgin düşdü. İndi sizin də 25-də 24-ünüz işsizsiz. Azərbaycan gəncliyinin 25-dən birinin işi var Azərbaycanda. Mükəmməl təhsil almaq imkanınız yox, amma həyatınız qabaqdadır. Sizi nəyə görə Avropa perspektivindən məhrum eləyirlər və siz sakitcə durub baxırsınız buna? Açıq danışaq bunu. Avropanın ən geridə qalmış ölkəsində nisbətən iqtisadi baxımdan vəziyyəti pis olan Şərqi Avropada, məsələn Polşada bir ofisiantlıq imkanı yaranında nə qədər insan qaçıb gedib orada ofisiant işləmək istəyir, kuryer işləmək istəyir. Amma sənin üçün qapılar taybatay açılır ki, sən gedib Avropanın bir parçası olacaqsan, bəli, heç bir viza tələb eləmədən, istədiyin malları aparıb orada satacaqsan, istədiyin gedib işi orada işləyəcəksən, istədiyin xəstəxanadan müalicə olunacaqsan, təkcə bunların imtiyazı olmayacaq. Niyə görə başları ağrıyan kimi qaçırlar Avropada müalicəyə? Niyə görə Avropanı söyə-söyə bütün övladlarının hamısının Avropada mülkləri var? Nəyə lazımdır İlham Əliyevin 20-dən artıq Londonda mülk? Pis isə Avropa niyə görə oradan alır mülkləri? Niyə görə Parisdə bunların mülkləri olmalıdır? Amma Azərbaycan xalqına gələndə bizim hamımızı qızışdırırlar ki, Avropa pisdir. Niyə görə? Çünki demokrati istəyir. Çünki deyir ki, millətinə zülm eləmə, haqqını ver, varidatını, sərbətini talan eləmə. Onların əlindən alırsan, oğurluyursan, gətirirsən bizdəki offshore hesablara, biz hamısının onun hesab kitabını bilirik. Bunu deyirlər və ona görə də bütün bunların hamısını bilir. Bircə dənə məqsədlər var bütün bu oyunların hamısı bir məqsəddən ötürüdür. Azərbaycana demokratiya gəlməsin, Azərbaycanda hüquq olmasın, Azərbaycanda ədalət olmasın. Ona görə bir gün Qarabağdan su istifadə edirlər, bir gün Zəngəzurla bizim başımızı qatırlar, bir gün üçüncü bir müharibəyə təhrik eləməklə bizim başımızı qatmaq istəyirlər. Başqa gün Türk Dövlətlər Birliyini nə qədər yersiz olsa da Avropa Birliyinə alternativ kimi təqdim edirlər. Bizim milli hisslərimizi sümürürlər, ondan su istifadə edirlər. İmkan verməyin, əziz həmvətənlər. İmkan verməyin. Bəli, o milli hisslər bizə doğmadır. Bu vətən, bu torpaq, milli kimliyimiz bizə əmanətdir. Azərbaycan xalqını idarə edənlər milli olsaydılar, oğurluq eləməzdilər. Çox sadə. Milli olan millətinin varidatına, sərbətinə göz dikməz. Milli olan millətinin övladlarını şərriyib, həbs edib, məhv eləməz. Milli olan millətinin övladlarına işgəncə verib onları öldürməz. Bu qədər sadə, bu qədər net. Ona görə də əziz həmvətənlər, imkan verməyin ki, bizim milli hisslərimizdən, bizim vətənpərvərlik hisslərimizdən
Azerbaycan'ı yanlış istikamete aparmak için istifade etsinler. Bizi şantaj edip sustursunlar ve sonra da istedikleri yanlış istikamete bizi aparsınlar. Adına da millilik koysunlar. Buna göre bize imkan verilir.